media nümayəndələrinin Şamaxı və İsmayıllı rayonlarına səfəri təşkil olunub. Dövlət Turizm Agentliyi tərəfindən təşkil edilən media turda ölkənin kütləvi informasiya vasitələrinin 50-yə yaxın əməkdaşı və səyahət blogerləri iştirak edib. Media tur çərçivəsində Şamaxı şəhərində Bakı Şimal Qərb dəhlizinin təqdimatı keçirilib. Eləcə də Azərbaycanda yaradılan yeni turizm məhsulları haqqında geniş məlumat verilib. Mətbuat nümayəndələri regionlarda yerləşən ictimai yaşayış obyektlərinin xidmət keyfiyyətini artırmaq və müştəri xidmətlərinin düzgün qurulmasını təmin etmək məqsədini daşıyan My Menu platforması barəsində də məlumatlandırılıb. Bildirilib ki, pandemiya ilə əlaqədar ölkədə həyata keçirilən müəyyən yumşalmalardan sonra turizmin bərpasında əhəmiyyətli irəliləyiş və canlanma baş verib. Həmçinin qeyd olunub ki, bir sıra xarici ölkələrlə Azərbaycan arasında uçuşların bərpası da turizmin inkişafına dəstək olacaq. Səfər çərçivəsində media nümayəndələri Lahıcada baş çəkəcəklər. Biz özümüz əlbəttə ki, niyyətindəyik ki, daha çox insanlar gəlsinlər ölkəyə, ziyarət edəsinlər. Dövlət Turizm Agentliyi nəzdində o saytlar, o yerlər var. Məsəl üçün, Vahiç kimi yerlər var. Yeri var, Basqalda, başqa qoruqlar. Bu yaxınlarda Cənab Prezident 5 barmaqla bağlı müvafiq sərəncamımızı alıb, 5 barmaq qoruğu ilə bağlı. Və biz orada işləri aparırıq və nəticədə, yəqin ki, o pandemiya dövrü qutarandan sonra, bəlkə turizm yəni kütlə yenə gələndən sonra, turistlər qayıdandan sonra Azərbaycana biz o məhsul bizim üçün köməkli edəcək.